Və oyunumuz artıq başladı. Oyna, topu oyna daxil edən tərəf Traktor timimizdir. Top bizdədir. Burada ötürmədə yanlışlıq və Fulad oyunçularının əlinə keçir top. Topu qəbul edir. İçəriyə baxdı, asmasını verdi, toxunuş olundu. Yenidən Fulad oyunçularındadır. Geriyə ötürmə. Zərbə qapının yanından keçir. Yerdə oyunçu qalmışdı. Hakim isə oyuna davam işarəsi verdi. Dəşəcək topun arxasındadır, ötürməsini verdi, başla zərbə qapının da deməzdim, çox üstdən getdi Əkbərim. Topu sinəsi ilə irəli ötürdü, yerdə qalır oyuncu Fulad oyuncularından, oyuna davam edir, hakim sağ cinahdan irəliləyirlər, ötürməsini verdi, gözəl bir müdaxilə, Məhəmməd Rəşid topu ələ keçirdi, Əkbər İmaniyə ötürməsini verir, Fuladın baş məhcisi buradaydı. İrəli bir uzun ötürmə səsən Ansari istiqamətində Şahab Jordan topu ələ keçirir. Dejacat topladı, ötürməsini verdi. Ehsan Acafinin vuruşu qapının üzərindən keçdi. Təhlükəli alına bilərdi, lakin gözəl vurmuşdu. Dejacat Acafi ilə oynadı. Mübarizədə top yenidən bizdədir. Səsən Ansarinin zərbəsi qapının yanından keçir yenidən. Təhlükəli məqamlar üst-üstə gəlir. Qapıya düşə bilmir. Səsən Ansari topladı. Ötürməsini verdi. Mərkəzdə gözəl bir saxlama. Ötürmə, zərbə. Zərbə isə gözəl alındı demək istərdim, amma heyf. Dəşəcək. Topu oyuna daxil etdi. Başlı toxunuş. Zərbə və Gol! Rəza Asadi oyunda hesab açan oyunçu olur. Baxırıq, başla toxunuş və Rəza Asadin önünə düşdü. Təkbət-tək qapçı ilə qaldı. Heç kəs yox idi ətrafında. Mane olan yox idi. Rəza Asadi hesabı aça bilir. Burada Məhəmməd Rəza Xanzadə başla toxunuşunu etdi. Ötürməsini verdi və topu irəliyə göndərməyə çalışdı, başla ötürmə gerisinə, Fulad oyunçularının önünə düşdü, zərbə, Məhəmməd Rəşid topa sahib çıxır, irəli, 3 oyunçu, topun arxasındadır Fulad oyunçularından, zərmə zərbəsi yerinə yetirilir, Məhəmməd Rəşid, sayıq oynayır yenidən, ayıq sayıq oynadı, Fulad oyunçularındadır top, irəli ötürmə və burada təkrara baxırıq, zərbə, təhlükəli alınmışdı deyə bilərik. Məhəmməd Ehsan Acafi topladı. Ötürməsini verdi. Vuruş Fulad oyunçusundan geri döndü. Ehsan Acafi yenidən vuruşu alınmır. Müdaxilə etməyə çalışır Fulad oyunçusundan. Çobuz çəp Dejacat da gerisində Azadi. Reza Azadi. Gözəl. İçəriyə baxdı. Asmanı verdi. Başla toxunuş, müdaxilə yenidən olunur gerisinə, Fulad oyunçularının önünə düşdü, yenidən top cərmə meydançasına girildi, zərbə, qüvvətli alınmadı, top hələ meydançana çıxmıb, aldı, cərmə zərbəsini yerinə yetirəcək Fulad oyunçuları, vuruş, Məhəmməd Rəşid gözəl qırtaşlayı atda qalır, boşuna deyilmi, qapçı komandanın yarısıdır, timin yarısı deməkdir. Və budur, hakim final fitini səsləndirdi artıq. Traktor yenidən bizləri.